Səhvlərim 10 nahiyəmdən başlamışdı və 8-ci sinifdən, yəni 14 yaşımdan bu problemdən əziyyət çəkirəm. Dəfələrlə həkim müalicələrində olmuşam, dermatoloq yanına getmişəm, lakin təbii ki də nəticə görməmişəm. Artıq 17 yaşımda məktəb doktorun yanına gəldim. Nəticəm göz qabağındadır. Alın nahiyəmdən daha çox səpkilərim var idi və artıq bütün səpkilərimdən azad olmuşam. Doktora təşəkkür edirəm. Artıq makiyajsız, tonalisiz çölə çıxa bilirəm. Çox sağ olsun. 3 aylıq yoxlanışa gəlmişəm. Bundan da müalicəm sona çatdı. Üç aydan bir müalicələrimə gəlirəm hal-hazırda. Üzüm ləkə proseduru olunmadan belə bir nəticə əldə olunub. Mehdi doktora çox təşəkkür edirəm. Hər kəsə də tövsiyə edirəm ki, Mehdi doktorun yanına gəlsin, müalicə olunsun və komplekslərindən azad olunsunlar.